Bugün hanımlarımızı çox narahat edən, eyni zamanda çox ciddi kompleks yaşamalarına səbəb olan CD qaçırma mövzusuna toxunmaq istərdim. CD qaçırmanın bir neçə növü vardı, lakin ən çox rast gəlləni stres tipli CD qaçırmadır. Fiziki aktivliyi zamanı, idman hərəkətləri zamanı, asqırma, üskürmə zamanı müşahidə olunan CD qaçırmadır. Bunun yaranmasına isə əsas səbəb uşaqlığın və ya uşaqlıq yolunun divarlarının sallanması, boşalmasıdır. Bunun meydana çıxmasında isə təbii ki, xanımlarımızda hamiləliklər, doğumlar, bəzi xanımlarda artıq çəki, bəzi xanımlarda isə sadəcə irsi, genetik amillər rol oynayır. Stres tipli CD qaçırmanın əsas müalicəsi dərəcəsindən asılı olaraq ya lazer proseduru ilə aradan qaldırılır, ya da ki kolposkopiya və yaxud da vaginoplastika əməliyyatı ilə aradan qaldırılır.